Azərbaycan Turizm Bürosu ilə BBC yayım şirkəti arasında əməkdaşlıq çərçivəsində Azərbaycanın turizm potensialından bəhs edən video çarxı təqdim olunub. Video çarxıda Azərbaycanın tarixi və mədəni müxtəlifliyi nümayiş olunub. Azərbaycanın turizm imkanlarına həsr olunmuş daha iki video çarxın, həmçinin Bakının dadı və Azərbaycan möcüzələri adlı verilişlərin çəkilməsi də planlaşdırılır. Video çarxlar və proqramlar BBC World News-da yayımlanacaq. Azerbaijan, take another look.